Quba rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməkdə təqsirli bilinən şəxslər saxlanılıb. Bunlar Quba sakinləri Murad Əliyev və Zaur İlyasovdur. Belə ki, hər iki şəxs rayonun 1-ci Nügəri kəndində Sultanova Mahfizə Yavər qızına məxsus mənzilə qanunsuz daxil olaraq oradan televizor, paltar yuyan maşın, xalça və bir sıra xırda məişət avadanlıqları oğurlayıblar. Onlar oğurladıkları əşyaların bir qismini dəyərindən ucuz qiymətə satıblar. Məişət əşyalarının bir qismi isə polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülüb. Oğurluq eləmişəm, qonşunun evindən oğurluq əşyaları, məişət əşyaları götürmüşəm. Dəqiq yadımda deyil, 200 manatdan yuxarı bir almışam, 200 manat bir almışam, 200 manat da bir almışam. Evdə oturmuşdum, zəng elədim, ora çağırdı çarçıya, de ki, biz bir dənə paltarıya maşın var Nüqətdə. Bir dənə xahiş edirəm, maşını yükləməyə ağırdır kömək ilə. Aparıb bir də çürt mahkəmə ilə. Saat 8-9-u yarısıca dolardı belə. Getdim kömək elədim. Hələ soruşdum ki, oğurluqdur. Onlar birdən dedi, yox, oğurluq zat deyil. Anlaşdı ki, oğurluq deyil. Gittim kömək elədim, yüklədim. Boşatmalı da kömək elədim. Çıxdım, gittim evimə eşiğimə. So. Getdiyimə görə də peşman olmuşum. Şöbə əməkdaşlarının keçirdiyi digər əməliyyat axtarış tədbiri nəticəsində həmkəndlisinin evindən oğurluq edən Qaraçay kənd sakini Bayram Əmrəliyev saxlanılıb. O həmkəndlisi Çingiz İsmailova məxsus evin şüşələrini sındırmaqla mənzilə daxil olub və oradan bir ədəd televizor, bir ədəd tozsoran, 2 ədəd samavar, bir ədəd direl və 50 metrlik 3 top elektrik naqili oğurlayıb. Kəhər içində dəmir yığmayı dedim, metallamışam. Gözüm sataşdı evə, axşam qayıtdım, gəldim, gecə getdim sonra. Ha, so. Bilirdin, heç kim yoxdur? Xeyr, belə bilirdim. Yox, belə bilmirdim. Sonradan gəldim, fikirləşdim, ərdim. Bir gedim, baxın, bəlkə evdə olmaz adam. Ha, getdim, gördüm, zavarı zadı yoxdur da. Getdim, axşam baxdım, girdim. Polis əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri ilə hər iki faktı törətməkdə şübhəli bilinən şəxslər saxlanılaraq istintaqa cəlb edilib. Rayon polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər nəticəsində Mahfizə Sultanova məxsus yaşayış evinə qanunsuz daxil olmaqla məişət əşyalarını oğurlayan həmkəndlisi Əliyev Murad Tehranoğlu və tanışı İlyasov Zaur Səməndaroğlu müəyyən olunan rayon polis şöbəsində gətirilmişlər. Hər iki şübhəli şəxs qismində tutulmuş, həmin şəxslərin digər cinayətlərin törədilməsində iştirakının olub-olmaması məqsədilə əməliyyat axtarış tədbirləri davam etdirilir. Bundan başqa rayon polis şöbəsində 6 mart 2021-ci tarixdə rayonun Qaraçay kəndi sakini İsmailov Çingiz Mahmudoğlu tərəfindən şikayət ərizəsində müraciət edərək yaşadığı evin pəncərəsini sındırma yolla daxil olan şəxsin müxtəlif markalı məişət əşyalarının oğurlandığını bildirmişdir. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər nəticəsində həmkəndisi Əmrəli Bayram Həsənoğlu tərəfindən həmin cinayət əməlinin törədilməsi müəyyən olunmuşdur. Hazırda hər iki fakt üzrə cinayət işi açılıb istintaq davam edir.